Bismillahirrahmanirrahim. Selam ve salam ali, ve ala Rasulillah ve ala alihi ve sahbihi ve men velah. Muhammed ibn İsmail el-Buhari al rahmetullahi aleyhi nesey-i Buhari namlı kitabətki dərsimiz davamında bu gün tüvəndiki babı oxuyuruq. Bu babda Peygamber sallallahu aleyhi ve sellem Ablukays ümükini, o ş imanına muhafizət qulaysh, imanı saqlayış, ilmini yadlayış, saqlayış və şündakla özünki arxı sıxıb qıb qalğan, yəni öz yurdunu qıb qalğan kişiləri giy yügənən ilmlərini, yadılğan ilmlərini şulığı yetküzüş haqqında bir rəsulullahın qızıq doğulluq haqqındaki məlumatını bizə çatdırmaq məqsəblə 왔다. Amma Malik ibn Huwayris deyilən adam şunaq deyir bizə peyğəmbər sətədsləm yütoğluğa, ail təvabbatınlığın qışıq qaytqa vaxtında onlara məşu ügütünlər deyin dedi. Amma Malik ibn Huwayris üzə məşu ərəblərin ki məşhur qəbiləsi məşhur Abdülqays qəbilistib bu adam şu vaxtda. Çünki bu Ablıqays cəmati Ərəblərin ən məşhur qəbilələrindən Rəbiə qəbiləsindən şaxçılanğan qəbilə. Rəbiə qəbiləsini bu lapmışı. Bəkirilə qəbiləsindən buldu da. Bulaninki Juti hazırki bu Bəhrein, Əsədinin ki bu şərqlik Əhsâq, Qətif, hətta bu Qatar, Ummanın bir qismə müştəərlə Ablıqayslar Rəbiə ilə

Bu Malik ibn Huvayr semde, de Muşo kagan ümek içindeki ol birse bir yani se. bu kişi peygamberimizin onu ne çıkın turup şu jariyanda Resulullah'ın ügün iştikişlik muhim zürül boğan ilimlerini ügün hep özünki jutu kaytkan. Yani Malik ibn Huvayr şu an kagan vaxtında en küçük bu az gerek. Çünkü bu adam Hicriye 94. yılı ölüp gitken de ondakta e, yani işgıl çoğun opağın kərgü ilə bir ka vaxt. Onda da öz kərgə vaxtı nəhayət kiçik dişik oldu. Bu adamlığın 15-ədirsı rivayət qılınan. İmam Buxari də səhih Buxarədə ən məşhur hədisin bu hədis şoğamda. Bu hədisni İmam Buxari Buxari dən 9 yəd rivayət qılğan boyadəsini. Səbəbi hər bir orunda ayırım-ayırım bunondun məzmunu süzüb çıxanda biz başdı bir qətim ötdü bu hədis. Lakin ikinci qətiməyə qayıtıq oxuyaq etməz. Amma bu hadisə mə'muxəri Rahmatullahə dedi bizə Muhammed ibn Beşar hadis üzrə bəğan ediyi dedi. Bu kişi dedi bizə Qun dar hadis üzrə bəğan ediyi dedi. Bu kişi dedi bizə Şuabi hadis üzrə bəğan ediyi Əbi Cəmrəddin dedi. Əbi Cəmrə dedi o mən Abdullah ibn Abbasla baş kişilərinin arasında tərcüman idim bədi. Əbu Cəmrə ə, Abdullah ibn Abbas bəsrə ke valə vaxtında Abdullah ibn Abbasdən ki qulu oxuyan nəhayət oxumuşluq, yaxşı bilimlik ziatladın şona bu kişi belə hörmətli Abdullah ibn Abbas çünki fars dilini yaxşı bilirdi o özü fars bu iş mümkün digə digə şona Abdullah ibn Abbas məs farslara dərslə getdiyi vaxtda yəni dini məsələləri cavab verə cavabda məşk kişi orusu tərcüman bulat demdə birinci yedisizə gələn vaxtda məni özünə xass karavotdu ottağ zətte deyib bəndə deyen Əbi Cəmrə bunondan elbet qı vaxtda u gapni kalmapdi anda o'zinki o'quvchilar ichida ba'zi o'quvchilarni munday pariqlik darajada hurmatlab qiysi bo'ladi shart boshqa o'quvchilarniki dilini qalbini sundirmasdan e, chunki bir aqlni bir sazgurlikni his qila olsa ya'ni uni bir xil boshqalarga bir ulga tashhi qiziqtirish tufaylidan uni ayi muomala qilsa bo'ldi hurmatlab ammo boshqalarni k o birdin Onun sondurət nə idi bu lap qalsa bu yana aram çəklindi. Yani hə bu adam deyə Abdullah Qays cəmiyətə, elə Abdullah Qays öməkə Peyğəmbər şəhrə təvəssülümünə gözəri gəlgəndəki Peyğəmbərəm dedikə: "Nəm öməksizlər, Qays adamnislər, yax Qays qomudə nəsibiniz kimə Qays yurdundan sizlər?" dedilər: Rəbi "Rəbiə" dendidə. Rəbiə dedi. Yani Abdullah Qays Rəbiə qəbis bəxtün qabiləv rabiya qabiliso eshitdiki kichik bir oymoq shu paytlarda shudan bu kishi dediki payg'ambar aysalom dediki voy bu kiolo muborak bo'lsin xush kelibsizlar pushaymon e, bo'lmagan halokat or numus bo'lmagan holatda kelibsizlar dedi nimaish qiladgan vaqtda bula urush qilish orqali e, bulani jutini besvlab yoki qiz ayollarni o'g'il bolalarni kichik bolalarni asir ilib musulmon bo'lmagan bular o'znikidan musulmon bo'lish uchun talab qilib kelgan bu chon sharaf bu ham shundoq qilashu arab yarim orlida o'zligidan kelib musulmon bo'lgan kishilar ular hatto masalan payg'ambarimizning mshula boshqa maslan payg'ambarimizdin bu bu qualadimi burun ularni musulmon bo'lganligi ular deyishdiki Bizsinin o zorlara ve yarasılallara yarak yırak tutladın uzun seferlendi bizkilimiz. Bizliler sinin alır da bu şu muzer kubralardan bu olan bu şu mahalle ahalla yaşaydı dedi. Çünkü bu lavlen şu medinin ki arlakda da şu xeyber, bu şu kese, bu şu arlaklarda yaşaydıran kişiler şu ahtıda muzerlerdi. Muzer evde bir çok kabile bunu

Yəni dini yolun qaçıq olan bir örfadətlərdir. Bu ayda məsələn, Rəcab edəyimiz, Zulqada, Zulhəccə, Muhərrəm edəmir. Müstəqayidə bu urış qılmaz. Məşvərlikdə əsasən bunu köpüncə səfər qılıb aladı, ondan YouTube atlab ticarət qılıb aladı deyəndək. Bu da ətudam şu vaxtda şunəcə bizni bir iş qıbırslar Ərəsulullah. Biz kənimizi qıb qalğan özümüzünki YouTube kişilərinə şu məlumatı biz yetkizəyiklə. bu arqılıq cennet kireyli dedi. Bir adım İslam'dan bu ini kılıp, özünün ayet oddi, çünüşlik, emiliyet e, nesilin soru avatı da bir adım. Bek emez. Udulu cennet kirdiğen, adamdaki kündelik turmuşu da a, zırıl boğan ibadetler soru avatı da. Şunu ona Peygamber İslam'dan bu buyurdu, töt işten çekildi. A, birinci buyruğa işe mesela Allah'a, yek Allah'a iman ettiş. La ilahe illallah Muhammed Resulullah deyip iman kelimesini eğitti. E, onlar dedi ki, e, Peygamber Sallam dedi ki, bu Allah'a iman eğitti diyen ne mi deyip, onlar Allah Allah'ın Resulü bilir deyip. De. La ilahe illallah Muhammed Resulullah deyip şehadet eğitti. Namazını okuş, berpa kılış, zakatını ada kılış, Ramazan zorusunu tutuş. Ondan uğruşta, ganimet ağa vaktinde beşten birini e, pekır miskirliğe, Xuda yolu da onu taxtış dedi. Bu axta hem de hec pərz kılmağın. Çünkü hec pərz kılmağın hiç doğruluk bu ya da Peygamber sallallahu aleyhi ve iman imanı içtiğin kelimini beş kıl yosun bilen. Yani bana musaymançılık, yani musulman dağçılıkın ki beş asas prinsip bilen da. Onun da başka olanı Peygamber sallallahu aleyhi ve sellem tört de. Yani bu tört iştini çekilişi Peygamber sallallahu

naqir naqir deymiz degan bizniki vatandagi masalan ilbiznii vatannikidauna yog'ochni o'yab yo'g'on to'g'raqini o'yab bunia so'g' yasaydi ana shunaqa o'xshaydigan narsa arablarda bor burn o'yab yasaydigan yana birisi cheklangan qocha muzabpat qochisi muzabpat qochisi degan so'ga o'xshaydi bumi lekin buni masalan Ə, soğunu köpüncü şubet işliltici mümkin lakin mənə görək soğu boğuq bolğan deyənkən bunu məndə sırlaq qıldı da o vaxtda çıxqanda bir bulab, de, qaldırıq, ə, qa, pəqəmbər, isəm, bunu töşk qalmaydı. İkini dəkləm bulaqdındən nəhayət silə qaldırıq içində. Bulanı şiltli şəklində. Nəmişə peyğəmbər sətəsm şu dövrdə bunu çəkilən desə köpüncü bunda ərəblərin şu vaxtdır ki, həmdə turmuş mədəniyyətində bu işiltil digə nəslə. Buna da tamak yedi bir işçi de Köpünce bu neslerle koyup koyan işçimlik, bir nesle iştiklerim üzgürüp, bu işçi meskiliş dairesi var Şuna bulgu, araklarını belki, şu vakılda, birinciden araklarının aldığını ilişki için çektiğim buluşu mümkün. Yeni hem de o yenilerek kuraş, bu neslerde iştiklerim tamakla bozulup kaldıgan an evalıcık boğuşkan, balkim salomatlik nususii balkim chekilgan bo'lishi ehtimolgi yaqin hamda lekin bunida ayni vaqtida shu araq sharobni ko'proq echitdigan narsalar bo'liabuhu arablar balkim shu tarifdan chekilgan bo'lishi ehtimoli baa kuchliroq bo'lishi mumkinda chunki nimasqa deganda buni dalil emas keyingi mazgilda payg'ambar salallohu alayhi vassallam buqachilarni ishitishni ruxsat qilgan

toğlaşıqqa bir qism ülüma da ən zamanda Rəsulullahin ki dövrdə Rəsulullah da və Rəsulullahın səhabələrindən bir nəfər ağlığan bolsa özünə yutuq qoytdıqdan sonra şu ağlığan bilm məlumatların yetkiziş bu fərzi ayin deyib qorğan bir qism ülüma bu lap İbnül Battal İbn Battal mə Buxari şəri yazan katta böyük Allah müladin Amma bizimkinin zamanımızca gəyə vaxtda bu fərzi qopayıq aylandı çünki

وصلى الله على نبينا محمد وعلى اله وصحبه اجمعين